Xəbər bələdçisi YouTube kanalından hər birinizi salamlayıram. Sizlər üçün xəbərlər hazırlamaq saatları alır. Zəhmət olmasa sizlər də videoya bəyənin ki, erməni şərəfsizləri kanala span ata bilməsinlər və hər kəs videonun aşağısından Qarabağ Azərbaycandır yazsın. Mübariz Mənsimov İstanbuldan çıxmamaq şərti ilə ev həbsindən azad edilib. Bu barədə Modern Azər Palmali Holdingi mətbuat xidmətinin rəhbəri Fidan Quliyeva məlumat verib. Müharibədə iştirak edib, ancaq medalla təltif olunmadıqları iddiası ilə Müdafiə Nazirliyinin şəxsi heyət baş idarəsi qarşısında toplaşan bir qrup vətəndaş tərəfimizdən qəbul edilib. Bu barədə Yeni Sabah Aza Müdafiə Nazirliyindən bildirilib. Görüş zamanı bildirilib ki, hərbi qulluqçuların müvafiq medallarla təltif olunmaları onların keçdikləri döyüş yolu və müharibədə bilavasitə iştirakı amilinin araşdırılması yolu ilə həyata keçirilib. Görüşdə vətəndaşlar dinlənilib və müraciətləri ilə bağlı ərizələr alınaraq məsələnin araşdırılması məqsədi ilə hərbi hissələrə müvafiq tapşırıqlar verilib. Toyların keçirilməsi ilə bağlı qərar bir mənalı qarşılanmadı. Cəmiyyətin müəyyən hissəsi toy və nişan mərasimlərinin keçirilməsinə qoyulan qadağanın aradan qaldırılmasını alqışlasa da, bəziləri adam sayının az olmasından gilirləndi. Məsələ ilə bağlı Yeni Sabah Aza danışan Milli Məclisin deputatı yazıcı Aqil Abbas insanların bu giliyinin başa düşülən olduğunu deyib. Onun fikrincə, adam sayına qoyulan məhdudiyyət zaman keçdikcə tədricən aradan qalxacaq. Hər kəs istəyir ki, toyu şux keçsin, şənlik olsun, qohumunu, dostlarını bir araya yığa bilsin. Çünki toy hər həftədə bir dəfə olmur, insanın ömründə bir dəfə olan şeydir. Kimsə övladına toy edirsə, yaxınlarının hamısını ətrafında görmək istəyir. Yaxud da toyu olan gənc istəyir ki, 30 dostu, tanışı, tələbə yoldaşı, bir yerdə böyüdüyü məhlə uşağı onun toyunda iştirak etsin. İnsanlar bunları düşünüb 150 nəfərlik toylarda gili edirlər. Amma biraz səbir etmək lazımdır, müvəqqətidir, bu da bitəcək. Hər halda toylara icazə verilməsi özü böyük bir hadisədir. Birdən-birə hər şeyə icazə vermək olmaz, hamısı yavaş-yavaş olmalıdır. Mən insanları yaxşı başa düşürəm, onlar istəyir ki, həyatlarında bir dəfə olan məclisə dostu, tanışı, kəndçisi yığılsın. 150 adam nədir ki? Çox azdır. Allah qoysa, bu da keçər və toylar əvvəlki qaydada keçirilməyə başlayar. Deputat qadağa aradan qalxdıqdan sonra bəzi şadlıq saraylarının qiymətləri artırmasına da münasibət bildirib. Mən düşünmürəm ki, şadlıq evləri qiymətləri çox qaldırıb. Özüm siyahıya qiymətlərə baxdım. Çoxsunda əvvəllər olan qiymətlərdə 50-60-40 manat. Sadəcə baxır sənin harda toy etmək istəməyinə, hər bir yerin öz prestiji, öz qiyməti var. Toy etmək istəyənlər axtarsalar büdcələrinə uyğun münasib yer tapa bilərlər. Düzdür, bəzi şadlıq evlərində müəyyən qədər artım var, amma o qədər də gözə çarpmır. Mən toylara çox gedən adamam, elə yerlər var ki, bir stolun qiyməti 100 manat, hətta daha artıqdır. Gərək şadlıq evləri də insanları nəzərə alsın, ola bilər ki, 2 ilə yaxındır işləmirlər və bu qiymət artımı onunla əlaqədardır. Fikrimcə, əksinə qiymətləri artırmaq əvəzinə indirimlər etməlidirlər. Şadlıq evlərində olan ən pis qayda odur ki, onlar müəyyən menyu tətbiq edir və toy yiyəsinin istəmədiyi yeməklər olsa da onu siyahıdan çıxarmır. Bəzi yeməklər var ki, toy edənlər süfrəsində onları görmək istəmir, artıq da yeyilmir, qalır və israf olur. Lakin toyxanalar buna razı olmur, menyudan onları silmir ki, stol daha dəbdəbəli görünsün. Bu məsələ həll olunsa, qiymətlər yəqin ki, xeyli ucuzlaşar. Dağlıq Qarabağın sülh məramlıları nəzarətindəki ərazilərinin gələcək tali ilə bağlı ermənilərin narahatlığı günbəgün artır. Təkcə Ermənistandakı deyil, qərb ölkələrindəki ermənilər də həmin ərazilərdə yaşayan erməni əhalisinin gələcəyinə dair pesimist fikirlər səsləndirirlər. Yeni Sabah xəbər verir ki, erməni diasporunun ən tanınmış və fəal nümayəndələrindən biri ABŞ-da nəşr olunan The California Courier qəzetinin təsisçisi və baş redaktoru olan Arut Sasunyan erməni mətbuatının açıqlamasında Qarabağda qalan ermənilərin gələcəyinin qaranlıq olduğunu bildirib. Sasunyan Nikol Paşinyanın seçkidə qalib gəlməsinin xalqın iradəsinin təcəssümü saydığını deyib. Lakin onun idarəçiliyinin Qarabağın ermənilərin əlindən birdəfəli çıxması ilə yekunlaşacağını qeyd edib. Seçkinin nəticəsi Ermənistan əhalisinin qərarıdır və biz bu qərara hörmətlə yanaşmalıyıq. Ancaq Qarabağdakı məğlubiyyətdən sonra mən ümid edirdim ki, Paşinyan istefaya gedəcək. Bu, Ermənistan üçün ən yaxşı ssenari olardı.
Tasunyan deyib ki, Paşinyan İlham Əliyevlə diplomatik mübarizədə çoxlu səhvlərə yol verib və mina xəritələrinin verilməsi də bu səhvlərdən biridir. Sonuncu dəfə 15 əsrə görə 97 min minanın xəritəsi verildi ki, bu da kobud səhv idi. Sözsüz ki, əsir düşən ermənilərin ailələri sevinirlər, lakin bu formatın özü səhvdir. Əliyevin hansı oyun qurduğu aydındır. Bu cür davam etsə, Əliyev yeni güzəştlər tələb edəcək və təəssüf ki, həmin güzəştləri alacaq. Erməni diasporunun liderlərindən biri olan Sasunyan qeyd edib ki, Ermənistan nə Qarabağda, nə də Zəngəzurda Azərbaycan qarşısında güc göstərə bilməyib və bu cür davam etdikcə həm Ermənistan, həm də Artsax real təhlükə ilə üz-üzə qalacaq. Rusiya sülh məramlılarının Artsaxda 5 illik xidmət müddətindən artıq 8 ay keçib. 5 illik müddət bitən gün azərbaycanlılar Stepanakertə girəcəklər. Çünki erməni tərəfinə Qarabağdakı müharibədə nə də indi sünikdə güc göstərə bilməyib. Sasunyan Paşinyanın əvəzinə Ermənistana yeni rəhbərin gələcəyi təqdirdə vəziyyətin ermənilərin xeyrinə dəyişə biləcəyini deyib. Lakin bu rəhbərin kimliyi ilə bağlı konkret ad çəkməkdən imtina edib. Göründüyü kimi, revanşistlər təkcə Ermənistanda deyil, qərb ölkələrində yaşayan ermənilər arasında da kifayət qədərdir. Onların güyə Qarabağdakı ermənilərin taleyinə acımaları, səs-küy qaldırmaları isə sözsüz ki, Rus sülh məramlılarının Qarabağda mümkün qədər çox qalmasına zəmin yaratmaq üçündür. Zəngəzurun Tex, Ərəvuz və Xinzirə kəndlərinin əhalisi ot yığmağa getmək istədikdə Azərbaycan Silahlı Qüvvələrinin əsgərlərindən icazə alır. Axar az xəbər verir ki, bu barədə erməni zabit Arman Tatoya məlumat yayıb. Onun sözlərinə əsasən, Tex, Ərəvuz və Xinzirə kəndlərinin əhalisi Andrun Karir adlanan ərazidə ot yığır. Amma son günlər bu əraziyə tam olaraq Azərbaycan Silahlı Qüvvələrinin əsgərləri nəzarət edir. Kənd sakinləri bu əraziyə keçmək üçün Azərbaycan əsgərindən icazə almalı olur deyə Tatoyan qeyd edib. Tex kənd icmasının sədri Nersis Şadunsun sözlərinə əsasən, Azərbaycan əsgərləri tərəfindən kənd sakinlərinə qarşı heç bir təcavüz halı qeydə alınmayıb. Bu ot yığıma ərazisi Azərbaycan əsgərlərinin dislokasiya nöqtəsindən 300 metr məsafədə yerləşir. Amma məhz onlar bütün bu ərazilərə nəzarət edir. CNN Türk'te müxbir və kəşfiyyat rəisinin köməkçisi vəzifəsində çalışan reportyor Fulya Öztürk işindən istifa edib. Gült Az Publika Aza istinadən xəbər verir ki, bundan sonra Öztürk həftənin 5 günü Fox TV-də intellektual verilişin aparıcılığını edəcək. O bildirib ki, yeni kanalda da ölkəmizə dəstək olmağa davam edəcək. Həftənin 5 günü canlı veriliş aparacağım. İnsanlara dəstək ola biləcəyim bir verilişdir. Çox sevdiyim CNN Türk'tən ağlaya-ağlaya ayrıldım. Ora evimdir. Bu, başqa bir formatda olacaq. Fox TV çox gözəl kanaldır. Yeni kanalda da Azərbaycanın yanında olacağım. Müdafiə Nazirliyinin verdiyi açıqlamadan da aydın olur ki, düşmənin istənilən təxribatlarına qarşı ordumuz hazırlıqlıdır. Yəni, hazırda bu istiqamətdə vəziyyət sabitdir. Bu sözləri Axar Aza açıqlama verən hərbi ekspert Polkovnik Şair Ramaldanov. 44 günlük vətən müharibəsindən sonra sərhəddə atəşkəs pozularkən Azərbaycan Müdafiə Nazirliyinin düşmən cavab atəşi ilə susdurulub ifadəsindən istifadə edilməməsinin səbəbləri haqda danışarkən deyib. Ekspert qeyd edib ki, mahiyyət etibarilə hazırda bu istiqamətdə vəziyyət sabitdir. Əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır açıqlaması ilə düşmən cavab atəşi ilə susdurulub ifadəsi arasında heç bir fərq yoxdur. Bildiyiniz kimi, 44 günlük müharibə 10 noyabr tarixli bəyanat ilə başa çatsa da, Ermənistan-Azərbaycan dövlət sərhəddində demarkasiya və delimitasiya prosesi davam edir. Bu prosesin tam dinç şəraitdə keçməyəcəyi öncədən bəlli idi. Ermənistan silahlı bölmələrinin son günlər Kəlbəcər və Tovuz istiqamətindən atəşkəsi pozma hallarının baş verməsi də bununla əlaqəlidir. Eyni zamanda hamı bilməlidir ki, düşmənin istənilən təxribat və diversiya hücumlarına qarşı ordumuz hazır vəziyyətdədir, yəni əməliyyat şəraiti bölmələrimizin tam nəzarəti altındadır.